bal çıxacaq. Tam səthi ilə qoyulacaq. Qulaq asırsın qızlar. İkinci diqqət yetirilən şey olmalıdır ki, simmetrik auskultasiya aparılmalıdır və müqayisəyə fikir verəcəksiniz. Birinci farendoskopu taxandan sonra qulağınıza taxmaq hökmdür, belə taxarsınız. Çünki onsuz da eşitməyəcək. Birinci başlayırsınız ön səthdən. Ön səthdən körpücü sümüyünü tapırsınız. Körpücü sümüyünün üstündən. Sağ və sol. Həmişə dekstradan başlayın. Sonra sinistra. Sağ və sol. Baxdınız, birinci o nöqtələrə baxırsınız. Sonra linea media clavicularis üzrə gəlirsiniz. Sağ tərəfdə üçüncü qabır arası sahədə. Üçüncü hardasa bura düşür. Burada təxmin eləyəcəksiniz də. Çünki burada qabrıqalar yoxdur. Biz təxmin tutacaq ki, bu 4 ilə 5-ə uyğun gəlirsə, 3 hardasa burada olacaqdır. Sağda buna qulaq astınız. Sonra ondan sonra gəlir linea media clavicularis dextra üzrə 4-cü qabrığa sahəsi. Bura qulaq asandan sonra, yəni sağ və sol 3-4. Sonra solu unudursunuz. Belə yadınızda saxlayırsınız ki, burada ürək yerləşir. Ona görə başlayırsınız sağdan hərəkət eləməyə. Sağdan hərəkət eləyəndə gəlirsiniz linea media clavicularis dextra da burada 5. Sonra xəstə əlini qaldırır, belə qoyur başın üstünə. İndi siz onu şifahi deyərsiniz, deməsəz də olar. Əsas burada danışmaqdır, göstərməkdir. Sonra keçirsiniz linea axillaris anteriora. Və buradan 2-3 nöqtədə simmetrikdir. 3, 4, 5. Burada qulaq astınız o tərəfdə. Burada qulaq astınız, yəni ona önəm verilir ki, simmetrik olmalıdır. Ondan sonra xəstəni döndürürsünüz arxası üstə. Körpücü sümüklərin üzərində həmişə dekstradan başlayırsınız. Dekstra, sinistra, sonra paravertebral sahələr, yəni buranı belə şərti hesab eləsək ki, onurğa sütunudur. Sağdan, soldan qoyacaqsınız. Bir də körpücü sümüyünün altından 2 nöqtədə simmetrik qoyacaqsınız. Bundan da iş bitəcək. Sizə sual verilməyəcək ki, harada nə səs eşitdiniz,